La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyullah Ali Veliyullah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi amin. Ve lanetullah ala a'daihim ecma'in min al-al ila lika'i yevmiddin. Nehmeduhu ve nesta'inuh. Rabbi şrahli sadri ve yessirli emri. Vahlul uğdeten min lisani yefkahu kavli. Sadakallahul aliyyul azim. Allah Teala ibadet taatimizi kabul eylesin inşallah. Amin. Bu günü tamam müminlere mübarekler karar versin inşallah. Amin. Bizi hakiki namaz kılanlardan karar versin inşallah. Amin. Dünya ve ahirette bizi Peygamber ve Ehl-i Beytinin ziyaretinden ve şifayetinden bir nasip eylemesin inşallah. Amin. Neslimizi, bədi neslimizi bu yolda sabit qədəm eləsin inşallah. İslamın düşmənlərin tezliyicə məhv nabud eləsin inşallah. Allah Teala tamam xəstələrimizə şəfayı acil inayət eləsin inşallah. İltiması da eləyənlərin duaların qəbul eləsin inşallah. Tamamən hardasa mömin, müsəlman çətinlik də var, əziyyət də var. Allah Teala Muhammed Ali Muhammed xatirinə tezliyicən inşallah onların müşkillərin həll eləsin və çətinlikdən nicat versin inşallah. İnşallah sabah axşam şam namazında Quran gecəmiz var, ki ayda bir dəfə olar. O da bu ayda sabah axşamdır inşallah, mövlud axşamı münasibəti ilə. Ki inşallah gəl söz, iştirak elə söz. Ziynət verərsiniz, həm də savab apararsınız inşallah 6-cı gün, yəni sabahları şam namazının ardıcam. Bəzi qardaşlar ki, özləri deyirdilər, biraz gecikdirin, biz də işdən çıxaq gələk çata. Da biz gecikdirə bilmədik, amma Allah Teala da özü gecikdirir. Vaxtı uzadıb, işdən çıxıb gəlib çatmaq olur. Birazdan sonra laf, mən də heç kim bəhanəsi olmayacaq. Əlbəttə, gələn indi, Allah köməyi olsun, məclisi ziynətləndirir, amma özü də savab aparır da. Yəni, savab aparmağı məclis ziynətləndirməyindən daha çoxdur, daha artıqdır. Yəni, hər dəfə bizim payımız çoxdur. Yəni, ibadət eləyənində, yəni Allaha nisbət bizim payımız çoxdur. Allahın heç payı yoxdur, nə də Quranın heç payı yoxdur orada, nə də məscidin. İnşallah iştirak eləyərsiniz, tamamən iştirak eləyənlərin və arzusunda olanların ənvatın salavatını yad eləyək. Allahümme salli ala. Bu birinci dəvətimizdə salavat dedik. İndiyə qədər dəvətdə salavat deməmişdir. Görək düşər düşməz olacaq ya yox. Bəhsimiz insanın vəzifəsi barəsində idi, təklifi barəsində idi. Keçən dəfə gəldik, dəvət barəsində dedik, gələn dəfə danışacaq. Yəni, keçən dəfə qərar idi dəvət, yəni əmri və məruf nəhiyyəzi mükər eləmək, çağırış mənasını bu mövzuda danışmalıydıq ki, çatdıra bilmədik. İnşallah bu dəfə həmin dəvət barəsində danışacaq. Dəvət çağırmaq, dəvət eləmək, bunun şəri istilahi adı əmri və məruf nəhiyyəzi mükərdir. Əmr-i məruf nəhiyyəzi mükər İslamda böyük mövzudur. Həddindən artıq bir dənə böyük mövzudur. Və baxmayaraq ki, namazda Firuhi dində axırıncı cərgələrdədir. Amma necə deyərlər, o tutduğu mövqəyə görə o sayla deyir, əhəmiyyəti çox artıqdır. Bunu biz dəfələrlə demişik, eşitmişsiniz, özünüz də bilirsiniz. Laf loru dildə desək, əmri bir məruf nəhiyyəzi mükərin içərisində həqqullah da var, həqqunnas da var. Amma o namaz ki, biz qılırıq, oruç biz tuturuq, o ancaq həqqullahdır. Orada həqqunnas yoxdur. Qiyamətin günündə həqqullah, həqqunnasla gələnin işi çətindir. Hətta Allah Teala şəhidə də həqqunnası bağışlamır. Allah Teala ki, şəhidin bütün nə günahı var, inşallah olmaz. Hamısını silər, amma haqqın nasıl gərək şəhid özü ödəyə. Orada indi Allah şərait yaradacaq, ödəyəcəyi, nə olacaqsa, axır ondan hesablaşacaq orada.
Ona görə Həqqunnasla qiyamətə gəlmək çox çətindir. Həqqullah belədir ki, Allah Ərhəmər Rahimin, Əkrəmər Əkrəmin, Kərəmi böyük, feyzi böyük, ondan sonra rəhməti böyük, Allah. O gün heç kim onun işinə qarışa bilməyəcək, baxmayaraq, bugün bəziləri qarışırlar. Heç kim ona o vaxt mani ola bilməyəcək, bugün indi mümkündür bəzən Allahın bəzi işlərinə mani olurlar, iradələrinə məsələn. Orada sultanı mütləq, hakimi mütləq, maliki mütləq Allahdır. Nə bağışlasa bir adam ona deyəcək ki, niyə bağışladın? Nə də bağışlamasa bir adam deyəməyəcək, niyə bağışlamadın? Heç kim mani olmayacaq orada. Və heç kimlən də ehtiyacı yoxdur ki, məsələn, nəyəsə gəlir gətirsin ki, subut eləsinə. Gəlin, siz də şahid olun, nədir? Bu, həmin günahı eləyib, ya bu bir işi görüb. Vəttə quyamən innə şahidə, innəl hakimə huvə şahid. Varımızdır ki, qorxun o gündən ki, orada hökum verən özü şahiddir. Yəni, daha şahidə ehtiyacı yoxdur. Hökum verən özü şahiddir. Dini məsələlərimizdə də, bizim fiqhi məsələlərin içərisində bəzi məsələlər var. Qazi, o adam ki, hökum verəcək hədd cari olsun, ya məsələn, indi 50-dən şallaq vırsınlar, ya 2 il həbsə düşsün məsələn, bəzi yerlərdə o qazi özü görsə o cinayətin üstündə o adamı, nədir, şahid gətirməyə ehtiyacı yoxdur. Əlbəttə, bəzi məsələlərdə, mütləq məsələ də yox. Axı, deyəcəklər, 2 nəfər adil şahid lazımdır, filandır, bəs məkandır, mən deyirəm, mən gözümlə gördüm də, qazi mən deyirəm, o 2 nəfər adam gəlib bunun cinayətini kimə sübut eləyəcəkdir? Mənə. Mən onlar şahidlik verəcəkdilər ki, həqiqətən bu günah eləyib, mən də onu inanacaqdım. Nədir? Ondan sonra bunu 80 dənə şallaq vırdıracaqdım. Burada ki, mən özüm gözümlə görmüşəm ki, onların o 2 nəfərin şahidindən də artıqdır. Ola bilər o 2 nəfər məsələn də nəsə bəzi şeydə səhv eləyərlər. Ya biz onları adil kimi tanıyırıq, əslində ola bilər, adil deyirlər. Amma biz zahirən adil kimi tanıyırıq. Amma burada ki, mən gözümlə görmüşəm ki, da şahidə də ehtiyacı yoxdur. Qiyamətin günündə Allah Taalanın da hakimliyi o mislindədir ki, heç bir şahidə ehtiyacı yoxdur. Vəttə qu yəvmən innəl hakimə huvə şahid. O gündən qorxun ki, hakim özü nədir? Şahiddir. Şəhadəti də özü verəcək. Oraya insan həqqin nasıl gələndə onun bağışlanmağı çox çətindir. Əmri bir məruf nəhiyyəz mükər və hətta bəzən bunlar adam fikirləşəndə gah bu üstün olur, gah o üstün olur, təvəlla və təbərra. Bunların içərisində həqqin nas var. Ki bəzən görsən adamın fikrində, ha, mən dəqiq deyəmərəm, adam özü düşünəndə bəzən görsən əmri bir məruf nəhiyyəz mükər qabağa keçir. Bəzən görsən təvəlla və təbərra qabağa keçir. Məsələn, təvəlla və təbərranın qabağa keçməyinin bir dənə misalındayım. Yəni, əmri bir məruf nəhiyyəz mükər eləyən adam da təvəlla və təbərranı nəzərə almalıdır. Hə, o əmri bir məruf nəhiyyəz mükəri Allaha görə eləməlidir. Allaha görə əmri bir məruf, Allaha görə nəhiyyəz mükər eləməlidir. Məlum, orada məsələn, təvəlla və təbərra qabağa keçir. Həzrəti Musa Allah-u Teala Həzrəti Musa'ya dedi ki, Musa, mən üçün nə eləmişsən? Dedi, namaz qılmışam. Dedi, o namaz mən üçün deyir ki, o sən üçündür. Sən dinin sütunudur. Qiyamətdə sənin başın üstündən kölcə salacaq. Dedi, oruz tutmuşam Allah. Dedi ki, o mən üçün deyir ki, o sən üçündür. O da cəhənnəmdən sənin narında nə olacaq? Sipər olacaq. Çox da hədis uzundur, mənim də çoxu yadımda qalmıyor. Bilseydim belə gələcək, hamısını götürərdim, oxuyardım onu. Mən sədəqə vermişəm, deyəcək, sədəqə bu işdən ötürüdür. Siləyi rahim eləmişəm, ömrü uzatmaqdan ötürüdür. Əlbəttə, dünya iştirakçıları çox yadımızdadır, amma o ahirət şeylərin deyirdi Allah-u Teala. Yəni, məsələn, sən siləyi ərham eləmişsən, ömrü uzatmışsan, ahirətdə də bu xeyir var, tək dünya ilə qutarmır. Yalnızsa, mənə görə neynəmişsən? Mənə görə neynəmsən? Allah-u Teala Hazreti Musa deyir ki, pərvərdigara, belə getsə heçinə. Day, mən hansını deyirəm, sən deyirsən, o mənə görə deyir, sənə görə deyir. Belə getsə heçinə. Mən neynəməliydim sənə görə? Deyir, həl adəytə və valəytəli, görüm mənə görə dostluq və düşmənçilik eləmsən, mənə görə bir dənə dostluq düşmənə çevirib, bir dənə mənə görə düşməni dosta çevirmisən, bunu eləmsən ya yox? Ola bilər, bir adam 50 illik dostudur, baxır, gördü ki, burada Allahın razılığı yoxdur, çevirdi düşmənçiliyə. 50 illik düşməndir, gördü burada Allahın razılığı var,
bundan yani düşmənçiliyinə razılığı yoxdur. Bundan dostluğa razı var. O düşmənçiliyi çevirdi dostluğa. Bunu mənə görə eləmişsə, budur Allah dedi mənə görə olunan əməl. Qalanlar hamısı sənindir. Zəkat vermişsən malın çoxalıb. Xums vermişsən malın çoxalıb. Sədəqə vermişsən ömrün uzanıb. 70 bəladan qoruyub səni. Siləyə ərham eləmişsən ömrün uzanıb. Bir nəfərin 3 il ömrü qala. Siləyə ərham eləsin, Həzrət Peyğəmbər deyir onlara 30 il. Məlum. Bu mənə görə ancaq budur. Ancaq budur. 50 illik düşmənçiliyi dostluğa çevirmək. Əlbəttə biraz çətindir, bizə çətin gəlir. Niyə bizə çətin gəlir? Çünki biz 50 illik düşmənçiliyimizi onunla düzgün meyarlar üstündə eləməmişik. Biz 50 illik düşmənçiliyi onunla nəfsi ideyalarımıza, nəfsi o şeylərimizə görə eləmişik. İndi Allah ortalığa çıxanda nəfs onu qoymayacaq. Hətta bəzən deyirlər ki, ev yox, bağışladım amma da şey olmasın da, o yanlar da dolansın. Dəlil də gətirirlər, məsələn, Həzrəti Peyğəmbər həm vəhşi ilə elə elədi. Həzrəti Peyğəmbər vəhşi ilə bir dəfə elə elədi, amma bu birisi ilə 50 min dəfə belə eləyib. Nətər oldu elə Həzrəti Peyğəmbərin bir dənə o şey yadında qaldı. Bir də Peyğəmbər fərq eləyər səndən. Düzdür, Peyğəmbərin işte sünnədir bizim üçün, hətta fiqhi qanundur, sözüm yox. Amma bir dənə bir əxlaqı məsələdir ki, Peyğəmbər nədir? O adam ki, başına qoyunun qarnını tökürdü, ya yoluna tikan tökürdü, xəstələnəndə onun iadətinə getmişdi. Xəstələnəndə onun dəyməyinə getmişdi. Ey, milyonlarla belə məsələlər. Hə, biz görsən, o vəhşi məsələsi bizlə, indi ona gəlib desən ki, eybi yox, filankasla bağışla, əff elə onu. Amma yaxınıva bıraxma, qov uzaqda qalsın. Bu onun istəyiylə üstə düşməsə, onu heç misal gətirməyəcək. Onu yaddan çıxardacaq. Niyə görə? Çünki bununla bağışlayıb, bunu dost olmaq istəyir bununla. Həzrət Peyğəmbər orada bağışlayırdı, onun üçün o tövbə eləyirdi. Mərhəmət eləyirdi. Məsələn, Allaha tərəf üz gətirmişdi. Allahın da tövbə qapısı açıqdır. Nə qədər böyük günah deyiləsən, Allah bağışlayır. Məgərin ki, qapıları özün qıfıllamayasın. Həzrət də şəri qanundan, ilahi qanundan onun tövbəsi dedisə, müsəlmansın. Amma şəxsi özünün bəzi fikirlərinə görə dedi ki, mənim yanımda fırlanmada, ged uzaqda. Özü də elə Həmzə kimi ki, məmsini öldürsə, elə o cür ancaq bağışlayır. Məlum. Bu cürə. Amma burada mən istəyirəm, bu qardaş ki, mənə qarşı pislik eləyib, onun həm günahını bağışlayam, həm özü ilə dostluq eləyəm. Nəsə mənafiələr var ortalıqda. Hə, o vəhşinin məsələsini burada tətbiq eləmirəm. Amma çox yerdə orada tətbiq eləyirəm. Niyə? Çünki nəfsim o cürə istəyir. Ona görə qısası, çox bu mövzuda uzatmayaq bu bəhsi, Həzrəti Musa Allah Taala dedi ki, mənə görə dostluq və mənə görə düşmənçilik eləmirsən. Həzrəti Musa baxdı. Dedi, bax Musa, bəndənin Allaha elədici əməl bu iki dənədir. Yəni, Allaha görə elədici əməl iki dənədir. Düz daha bütün əməllərin savabı qayıdır bəndiyə. Elə təvəlla və təbərranın da çox savabı, nə qədər böyüklüyü var, o bədədə savabı var, onun da savabı qayıdır. Nəyə? Bəndiyə. Amma bunlar bəndi üçündür, bunlar Allaha görədir. Məsələn, oruc üçün deyir, əs-somili və ənə ucuzabi. Oruc mənə məxsusdur, mən də onu mükafatıyam. O da deyir, mənim üçün deyir. O da cəhənnəmdən səni qorumaqdan ötürüdür. Hələ özü deyib, əs-somili və ənə ucuzabi. Amma orada dediyim odur, bax, bütün bu məsələlərin hamısını bir-birindən ayıran odur ki, burada ancaq həqqünnas var və bu birisilərin içində həqqullah var. Yəni, mənə görə dostluq, mənə görə düşmənçilik eləyəndə mənim bəndələrimin haqqın bərpa eləyirsən və mənim bəndələrimin haqqın zay eləyirsən. Bu çıxır ortalığa. Amma namaz qılmırsan, qılmazdır. Özün bilərsən, məsələn, fərz eləyək. Məlum, belə bir məsələ. İndi söz nədir? Bu cəhətdən. İndi hələ təvəlla, təbərra üstündür ya bərabərdir əmri bir məhruflə bu hissənin bu miqdarda bilinsin. Bu məvzunun adı əmri bir məruf və nəhiyaz münkər. Əmri bir məruf, nəhiyaz münkərin təkrar edirəm, mövzusu çoxdur. Mən bir dəfə 5-6 il bundan qabaq məsciddə o bəhsi ya
Orucluqdaydı, elə bir ay orucluğu danışdıq, ya məhərrəmlidəydi, bir həftə 10 gün məhərrəmliyi danışdıq, ya bir 5-10 cümə cümələrdə ardıcıl danışdıq, o qutaran mövzudur, həddindən artıq uzun mövzudur. Mən başqa cəhətindən, elə qısa, ümumi bizə lazım olan, çünki o təəmr-i bir məruf nəhiyyəzmikər insanlara nisbət dərəcələri var, kim hansı dərəcədə əmri bir məruf nəhiyyəzmikər eləyə bilər, kimə nə dərəcədə vacibdir, kimə nə dərəcədə müstəhəbidir, o geniş mövzusu ilə işim yoxdur. Qısa mövzuda, mənada mən deyim bəzi məsələləri, sonra elə bu dəvətin faydalarından inşallah danışacaq ki, əmri bir məruf nəhiyyəzmikər bizə vacib olan, firud dinimizdə vacib olan məsələdir, Quranda da nə qədər ayələri var və nə qədər də bizim hədislərimiz var, dəlalət eləyir ki, İnsanlar əmri bir məruf nəhiyyəzmikəri tərk elədilər, bu bəlaya düşdülər. Da onu əzbər bilirsiniz, neçə dəfə demişəm sizə ki, Allah Həzrəti Davudla, Həzrəti İsa'nın adından Bəni İsrailin kafirlərinə lənət oxutdurur. Deyir, niyə? Deyir, çünki nəhiyyəzmikər eləmirdilər. Qurandan da ayədə, Lənəlləzinə kəfəru min bəli İsrail, ələ lisanı İsa, ələ lisanı Davud və İsa bin Məryəm. Davud hara, Məryəm, İsa hara. Biri bəni İsrailin əvvəllərindəndir, biri axırlarından. Yəni Allahın məqsədi budur ki, Davuddan Həzrəti İsa'ya qədər nə qədər peyğəmbər var, hamısının dilinə lənət oxutdurmuşam. Özə bəni İsrailin kafirlərini, axı biz bəni İsrailin müsəlman tanıyırıq. Allahın peyğəmbərinə inan gətirmişlər də onlar, hökmlərinə də əməl eləyirlər. O müsəlmanları Allah-u Teala kafir hesab eləyir. Dəlilin deyil ona görə, lənətin də dəlili, küfür, onların kafirliyinin dəli ayənin dalıcan gəlir. Qanullah yetənə ahuna ənmünü kərin fəəlu. Allah onlara niyə kafir dedin, o Həzrəti Musa'ya iman gətirmişdi axı. Həzrəti İsa'ya iman gətirmişdi. Həzrəti Davud'a iman gətirmişdi. Kafir ona görə dedim ki, neyin əmirlər? Onlar əmri bir məruf nəhiyyəzmünkər eləmirdilər. Allah bə niyə lənətdədir? Niyə lənətləmirsən bebeli adamın dili ilə, özü də peyğəmbərlərin dili ilə hamısı? Hamısı da bilirsiniz ki, peyğəmbərlərin sözü 100% Allahın yanında məqbuldur. 100% məqbuldur. Yəni, o sözü ki, peyğəmbərlərin o sözlərin ki, Allah-u Teala geri qaytarmayıb, o 100% məqbuldur. Bu, misal deyim. Allah, Həzrəti Nuh Allaha dedi ki, Rəbbi, la təzər ələlərzi minəl kafirinə dəyyara. Allah yeryüzündə kafirlərdən bir nəfər də qoyma. Sel bastı, dağıtdı, hamısını apardı. Hə, qəbul elədi və elədi də. Amma gəldi oğlu dağa çıxanda, dedi Allah o mənim əhlimdəndir, ona məsələn kömək elə. Allah barmaq silkələdi əzmini, Nuh'a ki o sənin əhlindən döyür. Və bilmədi gün şeyi də soruşma. Hə? Bax o Allahın elə bil peyğəmbərlər tərəfindən qəbul eləmədici söz, sözə misal. Bu birisi də qəbul elədici sözə misal. O cürə ki, Allah peyğəmbər indi insandır da, ki Allaha məsələn bir təklif verər, Allahdan bir şey istəyər, Allah da onu məsləhət bilməz. Ki, məsləhət deyir bu iş olmaq. O şeylər ki, peyğəmbərlər tərəfindən Allah Taalaya müraciət olunub və olunması da onun məsləhət olub və Allah Taala da onu qəbul eləyib, həmin sözlərlə Allahın iradəsində heç bir fərqi yoxdur. Bir diqqətlə qulaq asın. Allahın iradəsi necədir? Yasin surəsinin 82-ci ayəsində İnnamo əmruhu iza əradə şəyən ən yəqulə ləhu kun fəyəkun. Allahın iradəsi bu cürədir. Hər nəyə, hər zaman bir şeyə iradə eləsə, ona deyər ol, o da olar. Dəfələrlə bunu mən demişəm. Allah heç nəyə ol demir, ha. Ol deyər, olar, o bizi başa salmaqdan ötürüdür. O bizi başa salmadan ötürü. Çünki biz ol deməmiş bir şeyin olmağını görməmişik. Gəl demişik gəlib, get demişik gedib, otur demişik oturub, duru demişik durub. Hə? Biz bu belə bunun başqa variantını görməmişik. Məsələn, bir adamın gəlməyini istəyəsən, gəl deməmiş o da gəlməyə, gələ. Getməyini istəyəsən, get deməmiş o da gedə. O bəzən olar, o təsadüfi bir şey olar. Amma sənin iradə ilə olmaz o. Amma Allah da o iradə eləməkliklə heç ol deməyə, kun deməyə vaxt qalmır. Çıxdıra bildim fikrimi? Yəni ol deməyə vaxt qalmır. Elə iradə eləyir,
o şeyde vücuda gelir. Yani Allah Teala irade edip dünya vücuda gelsin, dünya da vücuda gelir. Day demeyip dünya ol, sonra da dünya başlayıp olmağa. Mesela heşaret olun, onlar da başlayıp olmaya, öyle irade edin. Bakın Allah'ın iradesi budur. İzâ irade şey'en en yegûle lehâ kun feyekun. O sözler ki peygamberlerden Allah'a taraf yönelip ve o sözler mekbul sözler olup ve Allah Teala da iradesi bu olup ki o sözleri peygamberden kabul eliye, necə Nuh'dan kabul eledi, necə Salih'den kabul eledi, necə Lut'dan kabul eledi, necə mesela Hazreti Yahya Zekeriya'dan kabul eledi. Hazreti Zekeriya dedi ki Rabbi hebli evladen Salih'in yarısını ve yarısı Ali Davud. Allah mənə bir dənə salih övlad ver ki, mənim və Ali Davudun irsini aparsın. Allah da ya Zəkəriyyənəm, nə bilim, yüz neçə yaşı var idi, bir dənə övlad verdi. Hə? Görsünüz, özə belə təbii qadeynanda mümkün olmayan bir dənə məsələ. Necə Həzrəti İbrahim məsələn 90 yaşında verdi? Məlum, istədi, verdi. Baxın, Peygamber, bunu istəyirəm başa salam. Peygamberlərin ki sözü Allaha tərəf yönəlir, duası ki var, Allah o duanı qəbul edir. Onlar eyninlə elə Allahın iradəsi kimidir. Yəni Peygamber Allahdan o şeyi istədi, Allah da onu qəbul elədi, nədir? O elə kun fəyəkun kimidir. Bildiniz bunu, bu çatdı. İndi deməyim odur ki, Allah ki o Bəni İsrail peyğəmbərlərinin Davuddan tutdu gəldi İsa'ya qədər və arada olan nə qədər peyğəmbərlər var ha, hamısının dili ilə ki Bəni İsrailə lənət oxutdurub ha, onların hamısı 100% məqbuldur. Əvvələn Allah özü onlara deyib oxuyun. Özü oxutdura bilənlə qəbul eləməyə, bu düz işləyir. Əbəs işdir, Allah da həkimdir. İki həkimdən də əbəs iş baş verməz. Bu bir, Allah özü əmr eləyib. İkinci də, Allah vədə verib peyğəmbərlərə, siz nə desəz, istəsəz, mən varam. Cəmaat kimi deyir, ged, mən də gəlirəm. Gəlib çatırsan, görürsən, yoxdur, Teymur Ləngin mollasın, Teymur Ləngin mollanı göndərən kimi. Hə? Mən varam. Bu ikinci məsələ. Üçüncü məsələ də peyğəmbərlər Allahdan da durub elə hər şey istəmirdilər. Da gör nə yerə qədər peyğəmbər dünyanı tərk eləmişdirsə, Cənab Cəbrəl gəldi, dedi ki, ya Rasulallah deyir, nə qədər istifadə edirsən, dünyadan istifadə elə, axirətindən azalmayacaq. Burasına qədər peyğəmbər dünyadan əl çəkmişdi. Ona görə dünyaya görə heç nə istəmirdi. Heç o biri peyğəmbərlər də belə. Onlar istədi ki, amma elə ümmətə görə idi hamısı. Hətta Nuh bəla istədi ki, istəməsəydi daha yaxşı idi ki, bizim peyğəmbərliyin üstünlüyü biri də odur, məsələn istəmədi ki, bəla istədi, o da özünə görə istəmirdi ki. Nuh da görürdü ki, bu bəzi həşaratlar olmasa, gərək bu tikanları qopardasan, atasan o ana, ondan sonra nə edəsən, bu gülləri becərdəsən də burada. Siz də bilirsiniz də, bugün cəmiyyətdə elə həşaratlar var, onlar nə qədər var, düzələndir. O əşarətlərin içərisində, onlar nə qədər var, düzələn, dörd cəmiyyət, o müxtəlif təbəqələrdən var. Həkim də var, doktor da var, o birisi də, molla da var, bəlkə də molladan çox. Yəni, bəzi molla var, elə gərək, belə, deməsən, əvvəl yağda qaynadasın, sonra Əzrail çağırasın. Çünki öləndən sonra yağda qaynamağın axı ona bir təsir olmayacaq. Bir iki şey çip qaynadasan yağdan, sonra Əzrailə xəbər eləsən, gəd ay bunu öldür, qoy canı qutarsın. Hə. Ki gərək bunlar təmizlənir. Məlum, o peyğəmbər də ki, məsələn, Nuh ki istəyirdi, o da istəyirdi bəziləri getsin, bu qalanları düzəlsin. Sözüm mü? Amma Həzrəti peyğəmbər dedi ki, Allah icazə ver, mən bunun hamısını düzəldəcəm. Düzəlməyən halda da yenə sən qalırsan, bəla qalır da. Məlum. Baxçı, bunların sözləri 100% Allah yanında qəbuldur. Niyə? Bir Allah özü vədə verib qəbul edəcəm. Bir Allah özü əmr eləyib ki, lənət oxu bunlara. Bir də ki, bunlar hər sözü işləyən deyirdilər Peyğəmbərdən. Fikrimi çatdıra bildim. Ona görə bəni Davuddan Həzrəti İsa'ya qədər oxunan lənətlər, yəni onların tərəfindən oxunan lənətlər 100% məqbul lənətlər idi. Bir adama ki Allah iradə ilə peyğəmbərin dili ilə lənət oxunsun, Allah özü də o cür adama lənət oxuyur ha. Allah özü də o cür lənət oxuyur. Amma Allahın lənət oxumağı bizim üçün məhsusdur. Allah öz elçisinin dili ilə nəyir oxutdurur ki, qoy biz görək ki, bunun lənət oxumağı elə Allahın lənət oxumağıdır.
Çünkü der mayan tuganil hava in huve illa vahyu yuha. Peygamber havai nefsinden danışmır. Neyi danışırsa vahyidi göğden gelir. Şimdi peygamber bir adama lanet okursa elə bil Allah okuyur da. Yani dəqiqən odur. Da ayə deyir ki o özündən danışmaz. Danışsan da şeydir, zarafat deyir, ha lanet okuyur. Birin əbədəli bədbəxt edir. Məlum? Yani özü bədbəxt edir da bu da peçatım vurur. Məlum? Ki o bir dana vahyidi göğden gelir. Bunların okuduğu lanet 100% məqbul lanetdir. Allah'ın lanəti ki istəyir, özü də oxuyub istəyir, bunun üçün mələklər də deyir oxuyar hətta. Hətta deyir, və yələnuhumun lainun, bəzi adamlar var, bütün lənət oxumağa qabiliyyəti olan varlıqların hamısı neynir? Onlara lənət oxuyur. Yəni cinlilər, mələklər, insanlar, hətta heyvanatlar. Yəni hər hansı bir şeyin ki zikri deməyə qabiliyyəti var, onun lənət oxumağa da qabiliyyəti var. Çatdıra bilirəm fikrimi. Niyə görə? Dəlilimiz nədir? Hər hansı bir şeyin ki zikri deməyə qabiliyyəti var, onun lənət oxumağa da qabiliyyəti var. Dəlilimiz nədir? Dəlilimiz odur ki, bəzən zikrullah, subhanallah və elhamdülillah və la ilahə illallah və Allah əkbərdir. Bəzən də zikrullah, lənətullah əleyh, lənətullah əleyhdir. Elə deyil, elə deyil. İnanmırsan? Əhya gecəsində zikrimizin biri nədir? Allahümmə ləqətələtə əmirul müminin. Elə deyil, elə deyil, Allah özü əmr eləyib mənə. Bir sözlə ki, Allah əmr eləyib mən onu deyəm, mən onu deyəndə o zikrullah hesab olunmaz, 100% zikrullahdır. Bəlkə də bəzi zikirlərdən daha mötəbərdir. Niyə üçün? Allah əmr eləyib ki, buna lənət oxun. Məlum? Pəs o şeylərin ki, hamısının zikri deməyə qabiliyyəti var, onların lənət deməyə də qabiliyyətləri var. Çünki lənət oxumaq özü də bir növ zikridir. İmam Sadiq əleyhissalam deyir, bu evin divarı partlayanda cırıldayır, ha, səs çıxardır. O, onun zikridir. Daş yerə düşəndə taqq eləyir, ha, o da onun zikridir. İnə heyvanın deyir, üzünə vırmacınan, o Allaha zikir deyir, zikir deyənin üzünə vırmazlar. İndi gör bu Allahın mömin bəndələrinin üzünə şillə vuranlar, min dənə böhtan vuranlar, ondan sonra nə bilim, böhtan atanlar, cibinə şey qoyanlar, adına şey yaxanlar, gör qiyamətin günündə nə olacaqlar. Məlum lənətullah əleyhim əcməyin. Yaxçı. Ürəkdən lənət oxu. Suyum da yoxdur heç içməyə. Eyb yox. Daha bu su verməyənlər lənətliyi deyir. Onlara lənət oxumun. Yadlarından çıxın. Məlum burası. İndi söz nədədir? Söz bundadır ki, bunların danışdığımız sözdə istəyirdi bunu çatdıraq ki, bunların bu Bəni İsrailin bu günahları ancaq Əmri bi məruf və nəhiyyəz münkəri tərk elədiklərinə görə idi. Qanu la yətənahəvnə ən münkərin fəəlu. Cəmiyyətin içərisində pis işlərdən bunlar adamları çəkindirmirlər. Bu dərəcədə əmri bi məruf, nəhiyyəz münkər. Çoxlu da ayəmiz vardı. Dərəcələri də vardı. Özdə bir dənə də hədis var Həzrəti Peyğəmbərdən. Çox mötəbər Həzrəti Peyğəmbər deyir. İnsanlar çox vaxt düşüncələrində səhv edirlər bəzi məsələlərin barəsində. Ondan da biri əmri bi mərufdur. Nədir? Deyir, onlar elə bilirlər ki, əmri bi məruf ömrü qısaldar, əmri bi məruf ruzunu kəsər. Yəni, mənim bu sözü desəm öldürərlər və bu sözü kəsər, maaşımı kəsərlər. Amma elə deyir, əmri bi məruf nə ömrü qısaltmaz, nə də ruzunu azaltmaz. Bu iki şey yeganə şeydir ki, hava kimi, oksijen kimi Allahın əlindədir ki, onu verən də Allahdır. Ruzunu da verən Allahdır. Azaldan da, çoxaldan da hamısı Allahın əlindədir. Hə, mümkündür biri deyəsiniz ki, məsələn, filankəsi, məsələn, mən keçən dəfə dedim də, İmam Həzrəti Peyğəmbərdən sonra hakimlər şiələrlə necə rəftarlar elədi, bir iki misalında vurdum da, hakimlər şiələrlə necə rəftar elədi. Məsələn, o şiə ki, ancaq Quran ayəsi danışırdı, Bəni Üməyyə xəlifələrindən biri Süleyman idadı. Allah onu Süleymanına da lənət eləsin, Salmanına da lənət eləsin. Deyir, o bir dənə şiə ki, təqribən elə gətirib ki, o da adi söz bilmirdi. İlə nə deyirdin? Quran ayəsi deyirdi. Nə deyirdin? Gəldi, çağırdım, söz dedi, bir dənə ay yoxdur. Söz dedi. Adam orada gedən danışıqla baxır, belə bilir ki, heç bu başqa söz bilmirmiş. Axırda dedi bunu tərsiyə kəsin başın. Süleyman dedi bunu kəsin, başın tərsiyə kəsin. Bu da qayıtdı, əynəmə tüvallu fəsəmmə vəcəllu. Üzü hara döndərsən, ora Allahdır elə.
Ne bileyim Belelun ona bir ayet dedi. Belelun bak bu adamı Süleyman neynedi? Şii olduğuna göre başını kestirdi. Bu adamın büyük cinayeti var idi Ben Ümeyye'nin yanında. Hemen o Ben Ümeyye ki Kur'an-ı Kerim onların barisinde Şezere-i Mel'une deyip. Büyük günahı var idi bu adamın, günahı kebireden de üstün idi. Yani tersiye başı kesilmek ki hiç bir kanunda yoktu, indiki Saud rejiminden başka baş kesmek. Onlar onu tətbiq elədilər. Həmin o kişinin üstündə. Onun ən böyük günahı bu idi ki, Həzrəti Əliyə iman gətirmişdi. Ədalətə iman gətirmişdi. Həqiqətə iman gətirmişdi. Kişiliyə iman gətirmişdi. Mərhəmətə iman gətirmişdi. Allahın yer üzündə təyin elədi ki, adamın sözünü deyirdi. Pisdən sazış eləmirdi. İkiyüzlülük eləmirdi. Münafiqlik eləmirdi. Yaltaqlıq eləmirdi. İngiliz bayrağı kimi kimi gördü, kimi, cemaatin cibinə sitayiş eləmirdi. Düz diyanmışdı. O tək döyürdü, ha bunun deməkdə misalım var. Onun bəhsini açsa o gərək bir iki ay danışaq o mövzuda. Bax, həmin adamın başını o cürə kəsir. Həmin Süleyman çağırır, kim idi adı yadımda döyürdü, indi belə də, nə qədər istəsiz eləni saatdan var. Bir dənə oxuyan var idi. Şo biznes aləminin nümayəndələrindən. Çağırdı onu. Dedi, filan mahnun var ha, onu bir dənə oxu. Oxudu, bu içdi. Bu oxudu, bir dedi, bir dəfə də oxu. Bu içdi yenə. İçir, bu da oxuyur. Üçüncü dəfə durdu, ayaqlarına düşdü ki, dedi, nədir? Bir dəfə də oxu, onu xaiş eləyirəm. Özdə xaiş eləyir, ha, gör, kimdən xaiş eləyir? Nə metrikası var, nə pasportu var, nə zaks kağızı var, nə kəbin kağızı var, ondan sonra nə sağlamlıq haqqında arayışı var, nə jekdən bir dənə əlində bir şey var. O, həmin o oxuyanın. Ha da sadəcə çıxıb cəmaat tanıyıb bu, olub nə? Bu olub belə də, cəmaat tanıyan məruf bir dənə məşhur adam. Cəmaatın hamısının hörməti var buna. Ha, o düşdü onun ayağına üçüncü dəfə oxuyur. Heç ayağına düşməsəydi də şeylər daha oxuyardı. O pulu verdi, onun nəyi var, pulu ver, şəkili çəkdir. O oxuyurdu, hər dəfəsində pulunu alırdı. 50 dəfə də oxusaydı, 1000 manatdan versəydi, 50 minini alacaq. Heç onun ayağına düşməyə nə idi, ehtiyac yox idi. Sadəcə bu o qədər məlun idi. Güya özün musiqiyə belə bağlı, incə sənətə belə bağlı, güya özün humanist, güya özün sənətə hörmət eləyən, güya nə qədər güya var fikirləşərsiniz. Ay, mənim vaxtım yoxdur, özüm də kirib adamım, vaxta qutarır, hə. Üçüncü dəfə ayağına düşəndən sonra özü də axırı burasıdır, ha. Sonra deyirlər, molla hər şey danışır. Ayağına düşdü bunun, oxudu. Üçüncü dəfə oxuyandan sonra bu durdu, yıxıldı bunun üstünə. Başdan ayağa bunu öpdü. Çox-çox üzr istəyirəm, çox çətinliklə də olsa onunla alayıq yerlərindən də öpdü. Yəni o imkan vermirdi, amma bu məcbur elədi öpdü. Andola Allah'a kitabın mənbəyini də göstərə bilirəm, əsl tarixçiləri özdə Şiyə, Sünni, hamısından bunun mənbəyi var. Bunun mənbəyi var. Nədir? Onun oxumağına görə. Onun oxumağına görə. Kim idi o bir dənə oxuyan? Bu kim idi bir dənə məlum bir dənə adam? Baxın, indi o adamın ki, bax, onlar çox adamların başını kəsdilər. İmam Zeynəl Abidin Əleyhisselamın oğlunun Zeydin başını kəsdilər. Astı, o bilirsiniz də onun cəriyanın, oğlu onu bastırdı suyun altında belə, sonra bir nəfər satqın çıxdı, getdi, çıxartdılar, gətdilər, astılar şəhərin girişində, 4 il neçə əl qaldı orada. Lüt astılar özdə. İmam Səccad Əleyhisselamın oğlu idi Zeyd. Quşlar gəlirdi onun bədəninin bəzi yerlərində, o rətin örtməkdən ötürü yuva qururdu. Onda görürdülər, vırırdılar, oxla salırdılar. O ana gedən kimi quşlar gəlir, təzədən orada yuva qururdu. Quşlar gəlir, örtürdü oranı. Ta inki bunun bədənin əti tök tökildi. Da bilinmədi bədənin harası nədir. Hə? O vaxta qədər Allah o quşları göndərirdi o işi görməyə. Sonra Ömər ibn Əbdüləziz gələndə çıxartdırdı onu, astırdı oradan. Oğlu Yəhya da gəldi, Məşəddən Bərdə Kurqan vilayəti var indi. Oğlu Yəhya gəldi, orada qiyam elədi. Onun da başına həmin hadisə gəldi. Onu da astılar, ta Əbu Müslim Xorasanda qiyam eləyəndə bu Bəni Əbbasilər də sonra hakimiyyətə gəldi. O onu neynədi?
dardan çıxartdırdı, dəfn elədi və bütün Xorasan, Qurqan vilayətinin hamısı bir həftə yas saxladılar, onu ağlaşdılar ona. İndi də qəbri ziyarətgahdır, böyük ziyarətgah, amma heç Bənu Məyyənin qəbrin göstərməyə bir dənə belə, nədir onun adı, damazlığa qəbrin göstərməyə heçim yoxdur. Məlum. İndi sözüm bunda idi ki, bunları misal gətirməkdə, bunlar bax, bu işi görüblər. Bunlar da əmri bir məruf nəhiyyəzi münkər eləyiblər. Həzrəti Peyğəmbər də deyir ki, siz fikirləşməyin əmri bir məruf nəhiyyəzi münkər sizin ömrünüzü azaldacaq ya ruzunuzu kəsəcək. Kimlərsə onları göstərsə, kimə onları, sən deyərsən ki, ged bərzəxtə soruş onlardan, gör, sən yaşamaq istəyirdin, ya şəhid olmaq istəyirdin. Və sən Allahdan nə gilayon var ki, səni məsələn 28 yaşında öz yolunda öldürtdürdü. Ola bilər insan bugün onu dərk eləyə bilmir. Amma şəhadət şərbətinin içində onu deyir, 100% dərk eləyir. Ki əmri bir məruf, Allah insana ömür verib, bir miqdar yaşayacaq, o azala da bilər bəzən, çoxala da bilər. Bəzən çoxalmağı 100% adamın ziyanındadır, qalır biraz da günah edir. Bəzən azalmağı ola bilər bəzi hallarda ziyan olsun ki, qalsaydı ola bilər bəzi günahlarından bağışlanardı. Əksər halda azalmağı onun xeyrinə olar ki, ziyanlı olmaz. Məlum. Bir də Allahın bir hikməti var, o özü də öz yerindədir. Bu əmri bir məruf nəhi yazmışlar. Bir dənə hədis oxuyaq bu barədə. Hədisdə deyir ki, İza ləm yəmru bi mərufin və ləm yənhə ən mürkərin və ləm yəttəbul əxyarə min əhl-i beyti Həzrəti Peyğəmbər deyir. O zaman ki, əmri bi məruf eləmədiniz və nəhiyyəz münkər eləmədiniz və mənim əhl-i beytimin, o yaxşı əhl-i beytimin, yaxşı əhl-i beytimə tabi olmadınız, səllətəllahu əleyhim şirarəhum. Allah Teala sizin içərinizdə ən pis adamları sizə hakim və müsəllət eləyəcək. Fəyəd o ində zalıqı xiyaruhum. Və sizin içərinizdə yaxşı adamlar oturacaqlar, başlayacaqlar, duya fəla yüstə cabuləhum. O zamanda dua sizdən, o sizin o dualarınızın olmayacaq, qəbul olmayacaq. Sizin dualarınız qəbul olmayacaq. Məlum, Allah mən niyə? Deyir, çünki siz əmri bir məruf, nəhiyyəz münkəri tərk elədiniz, nəticə belə oldu. Maviyənin hakimiyyətə gəlməyində 100% cəmaatın rolu vardı. Maviyyə tək başına ara gələrdi. Heç yerə gələnməzdi. Cəmaatın. Maviyyə ilə nə qədər insanlar var, Maviyyə əlin qaldıranda ləbbək deyirdi. Hamısı Maviyyə ilə cəhənnəmdə bir yerdə olacaqlar. Heç belə aralarında kamerada reşotka da olmayacaq. Açıq elə belə açıq olacaq. Niyə onlar səbəb oldular? O adamlar ki, gözləri ilə görmüşdülər, dəvə erkəkdi 50 nəfər. Gözləri ilə o dəvəni görməmişlər. Gəldilər 50 nəfər şahidlik verdilər ki, dəvə dişi idi. O cəryanı vardı, Kufədən bir nəfər gəlmişdi. Şamda Maviyyənin quldurları dəvəsini aldı əlindən. O da gəldi qazıya şikayət elədi. Qazı da aldı pulun, bunu ötürdü çölə. Sonra gəldi Maviyyənin yanına. Maviyyə də güya bu ədalətlidir, həmin adamı çağırdı. Bu adam dedi ki, nə dəvəsidir? Bu adam da biraz avamlıq elədi Kufəli. Biraz avamlıq elədi, bu başladı dəvənin nişanlarını deməyə. Soruşdu, erkəkdir dişi, bu dedi məsələn erkəkdir. Erkəkdir, bu Maviyyə çağırar, bu dəvəni alan adam, Maviyyə dedi ki, valla nişanələrin hamısı yerindədir. Heç birini inkar eləmədi də olamaz ki, bu dəvənin, bu nişanənin biri. Amma bir dənə, əsas məsələ odur ki, o erkək deyir, amma mənim dəvəm, məndə olan dəvə dişi dəvədir. Bu yetim də baxdı, dedi ki, şahid gətirsin. Dəvəni buna göstərmirlər. 50 nəfər adam Şamdan çıxdı, gəldi, şahidliyi verdi ki, həqiqətən o dəvə dişidir. Halbuki o dəvə erkək idi. 50 dənə adam, 50 dənə adam gəldi, şahidliyi verdi. Sonra Maviyyə bu kişiyə dedi ki, sənə bir dənə dəvə verəcəm, özü də belə lap 5-5 motorla. Qəşəy rəydə. Dəvələrin də rəngi də indi məsələn milyoner rəngi, ən bəş rəngi deyirlər. Mən bir də qara rəng mod düşür, ağ mod düşür, amma dəvədə rəng elə mod rəng bir dənədir də o qırmızı dəvədir mən fikir eləyirəm. O ən yaxşı rəydir və ən yaxşı dəvələrin cinsi o rəydə olurlar. Dedi sənə bir dənə orada dəvədən verəcəm. Amma bu məktubu apar çatdır Əliyə. Dedi mənim gözüm üstə dəvəndə dəysin sənin başına.
Kişi de gelirdi son dəvəsində. Qayıt dedi, bu vilayətin adam dəvəsin minə. O dəvə də sizin kimi aparar adamı hamısı dəriyə salar. Gətdi məktubu verdi Həzrət Əliyə. Bilmir içində nə var. Əli əleyhissalam açdı məktubu oxudu. Gördü Maviyə yazıb ki, ya Əli, gözlə özü, ehtiyatlı ol. Üstüvə 100 min nəfər qoşundan gəlirəm. Hələ dəvənin erkəyi ilə dişisini ayırd eləyə bilmirlər. 100 min nəfər qoşunla, and ola Allah, sənəddə var, tarixdə var, mötəbər rivayətçi və tarixdir. 100 min nəfər qoşunla gəlirəm üstüvə ki, dəvənin erkəyi ilə dişisini ayırd eləyə bilmirlər. Yəni 100 min dənə dəli, yox, dəli yaxşıdır. 100 min dənə ağılsız, 100 min dənə vəhşi heyvan, 100 min dənə gürzə ilan yenə yox, 100 min dənə pələn yenə yox. Bunların hamısının bir keçinmə yolu var. Çünki heyvanat özləri də imamların müqabilində müsəxxər ola bilirdilər. O vilayəti təkvini ilə ram eləyirdilər onları Peyğəmbər, imam öz altlarında. Misalları da çoxdur. İndi kim də inanmasa cəhənnəmə inansın. Nəyimizə lazımdır? Bizə onları inanmağı lazımdır. Biz onlara inanmırıq, heç onlar da bizə inanmasın. Ləkum dinukum vəliyə din. Məlum. Nə qədər misalları var. Elə başda Həzrət Peyğəmbər ki, o vaxt Əbu Sufyan deyəsən, keçən dəfə dedim. Əbu Sufyan gil nə qədər fikir çalışdılar Peyğəmbəri aradan götürməyə, götürə bilmədilər. Bir dənə hilə qurdular. Çoxlu daş yığdılar minada. Dağın üstündə. Onu iplə bağladılar bir yerə. Həzrət Peyğəmbər ki, aşağıdan da o dolay, pirvalın o aşağısından gəlib keçəcəkdi. Oradan keçəndə ipi vırdılar qılıncla, bıçaqla kəstilər. Daşlar oradan töküldü. Daşlar oradan töküldü. Həzrət Peyğəmbər bu ya daş gəlib Peyğəmbərə dəyməli idi. Dəviyə və üstündən keçməyə, yekə-yekə daşlara kubikdən söhbət getmir. Böyük-böyük daşlar. Ya da ki, bu dəvə o daşın səsindən, kəndin o başında bir zil kubiki boşaldanda adam 6 rəkat az qalır zəlzələ namazı qılar ki, zəlzəli oldu. Onda qalmışdı o boyda daşlar, özünə binanın üstündən. Ki, ya da bu dəvə hürkəcək, özün atacaq qayadan aşağı. Allah dəvənin hərəkətini biraz azaltmışdı, o daşlar gəldi Peyğəmbərdən qabaq keçdi. Amma doğrudan da dəvə hürküb özünü atırdı qayadan. Həzrəti Peyğəmbər bir dənə əlin dəviyə vırmaqla ki, uskut, qif, qif, diyan, dəvə mıxlandı diyandı yerində. Ta o torpağın, daşların tozu da çəkiləndən sonra Həzrəti Peyğəmbər sürdü gəldi. Məlum, yəni heyvanatın da bunların müqabilində itaəti var. Peyğəmbər və əimmənin müqabilində heyvanların da itaəti var. Düzdür, təşriən də, təkvinən də amma itaətləri var. Çoxlu söz var burada, bəhsdən uzaqlaşmayaq. Bu, yəni, 100 min qoşun ki, Maviyyə tərəfindən gəlirdi Əli Əleyhissalamın üstünə, bunlar o heyvanlar kimi döyürdü ki, imam onları, yəni imamı tanıyıb diyanalar. Bunlar tam başqa bir məxluq idi. Özdə, həqiqətən də bunlar dəvənin erkəyin dişisini tanıyırlar, tanımırlar, söhbəti döyürdü, ha? İndi biri fikirləşər, nə tər adamı, indi onlar da avam adamdır, baxır şeydə, YouTube-da. Deyir ki, buna baxın, bu da cəmaatı ələ salıb, özüm ölüm. Başqa söz tapa bilmir danışma. Necə yəni yüzlən adam dəvə, öz də dəvənin. Yenə qoyun ola, məsələn, xoruz ola, məsələn, hinduşqa ola, yenə deyəsən, dəvənin erkəyi ilə dişisini necə tanımaz? Söz o deyir. Ki, bunlar dəvənin erkəyi, var dünyada elə bir adam. Gələ doğrudan da dəvənin erkəsi ilə dişisini ard eləyəməz. Adam ki, öz yeməyinə, içməyini ard eləyən bir dəvənin erkəyi ilə dişisini ard eləyəməz. Hələ bundan işimiz yoxdur, söz o deyirdi. Söz bu idi ki, Mavi Əli Əleyhissalama demək istəyirdi ki, bu 100 min adam, mən erkəy dəviyə desəm, dişi dəvədir, deyəcək dişi dəvədir. Dişi dəviyə desəm, erkəy dəvədir, deyəcək erkək, yəni tam şəkildə mənim qulluğumda hazırdırlar. Nə çirkinliyi desəm eləyəcəklər. Nə çirkinliyi desəm, onlar da nə eləyəcəklər? Onu əmələ gətirəcəklər. Bax bu, Maviyyəni bunlar gətirdilər. Ona görə də nə qədər günah deyilirlər, Maviyyə nə qədər günah elədi, hamısı nədir? Onlar da ondan şərikdilər. Əmr-i məruf, nəhiyyəz-i münkəri. Mən bu bəhsin elə bu miqdar kifayətdənə bir-iki dənə hədis yazmışdım. İnşallah onsuz bununla qutarmır. Ardı var,
bir 5 dəqiqə izah eləyim, bir dənə məsələ var, ondan sonra tamam eləyək, gedək, bu hədislər qalsın kimi. İki dənə elə yerində bir hədis yazmışdım, inşallah o gələn dəfə nə olar, yerinə düşər də, məlum. Bu əmri bir məruf nəhiyyə münkər ki, tərk olundu, ki, müxtəlif formalarda görürsünüz, həm ayələr var, dedik, lənət oxuyub Allah Taala, başqa da ayələr var, orada da bir səbkədə Allah Taala cəza vədəsi, yəni əzab vədəsi verir, cəza, əzab vədəsi verir. Hədislər var, bu hədis ki, belə dedi bu cürə, yəni üst-üstə bunların hamısı üst-üstə. Dəlalət edir, əmr-i bir məruf nəhiyyəz münkar, həqq nasdır, insanın heç cürə onu tərk eləməkdir. Əlbəttə şəraiti vardır, o şəraiti yerindədir, fiqhi şəraiti var. Bunu da bilin də, yəni fiqhi risaləmizdə onun şəraiti var. Haçan vacib olar, haçan müstəhəb olar, haçan boynundan götürürlər, haçan boynundan götürülməz. Amma o yerdəki tamam fiqhi şəraiti ilə insana vacib oldu, insan gərək neyə? Onu qəbul eləyə, onu əmələ gətirə. Əmri bir mərufi nəhiyyəz münkəri eləyə. Əgər eləməsə, qalacaq günahkar. Qiyamətə gələndə hansı günahla gələcək? Həqqünnas günahı ilə gələcək. Orada da həqqünnas günahı ilə gəlmək, baxın, həqqünnaslar da fərq eləyər. Həqqünnaslar da fərq eləyər. Bir salava zikrilir. Allahümə səllə Muhammed. Nə cəhətdən fərq eləyər? Həqqünnaslar, bilirsiniz da, həqq ucuzu bahası var. Böyücü kiçici var. Elədir, elədir, öyr. Təbii. Bunu heç kim inkar edə bilməz. Sən 1 manatı götürməklə 50 manatı götürməkdə fərq var. Çoxdur fərq. 1 manatda 1 manat götürmüşəm, 50 manatda 50 dənə manat götürmüşəm. Bu cəhətdən fərqidir. Hə, o ola bilər hər ikisində oğurluq eləmişəm, Allahın qanununu pozmuşam. O cəhətdən bərabərdir. Sözüm yox. Amma 1 manatı götürsəydin bir gün ac qalacaqdın. 50 manatı götürmüşəm 50 gün ac qalacaqsan. Bir gün də bir var. O manatın yoxluğundan çıxan fəsadlar gələ mənim boynuma. Bir də var 50 gündə 50 manatın yoxluğundan çıxan fəsadlar gələ mənim boynuma. Bu cəhətdən haqlar fərqlidir. Məlum. İndi baxın, o ki, qiyamətdə mən gəlmişəm, cavad. Düz dedim. Cavadın əlindən piraşkını alıb yemişəm. Cavad da ölməyib. Gedib acığından iki dənə piraşka alıb, hələ içərsində nədir o, kekçüt də töküb, hə, yeyim mənim acığımı. Amma o piraşkını mənə halal eləməyib, məlum, o piraşkını mənə halal eləməyib. Bu günahla mən gəlmişəm qiyamətə, hə? Bir də var, cavad gəlin məndən məsələ soruşub, şəri məsələ. Mən ona cavab verməmişəm, ya heç o soruşmayıb, mən görmüşəm bunu ona demək vacibdir əmri bir məruf babətindən mənim boynumda. Ona deməmişəm. İndi ya bu, ya birinci variant, ya ikinci variant. Gəlmişim qiyamətə, yenə mən borcdur. Bir nəfər gəlib cavada bir dənə peraşqı borcludur, bir nəfər də gəlib cavada iki kəlmə söz borcludur. Baxanda düzdür peraşqını da halal eləməsə, bu nədir? Bu peraşkıya görə gedəcək cəhənnəmə. Amma bir peraşkılik. İki sutqa, üç sutqa, bir ay. Baxır nəyə? Ya da ki, orada bir peraşkılik məndən nəsə alacaq. Məndən hə, bir o şey, məsələn, bir manatlıq, 50 qəpilik, lap belə mənim savabım da olmasa, ondan 50 qəpilik günah qoyacaqlar mənim boynuma. Məlum, yəni qaydası budur. İndi bu iki kəlmə olsa ki, bunu cəhənnəmə aparır, bağışlar o məni, bir adam ki, mənim səhvimin üzündən cəhənnəmə gedir, heç vaxt intizarız olmasın, nədir? O səni bağışlayır. O bağışlamaqdır, o əta eləməkdir, o mehribançılıqdır, o məhəbbətdir, o mömin qardaşdır, qonşudur, əmoğludur, xaloğludur, kətcimdir, yerrimdir. Bunlar hamısı insanlarda xoş gündədir. Buradadır, özdə xoş, elə burada da xoş gündədir. Burada da xoş gündədir. Elə belə də baxanda kimin əlində bir dənə piraşqısı olsa görsə lap dədəsinin dədəsi gəlir, gəldi ac da alıb yiyəcək, ya o gələnə qədər yiyəcək, ağzını siləcək, bildirməyəcək, ya da elə axırda əlində belə saxlayacaq, deyəcək, baba bu qalıb istəyirsən onu da verim sənə.
Belə görüşür da. Məlum, belə görüşür. Onlar hamısı bu dünyadadır və asan gündədir. Amma o adam ki, cəhənnəmə gedir, özdə mənim iki dənə sözü deməməyimin hesabına. İki cümlə sözü deməməyimin hesabına. Cəhənnəmə gedir, orada o məni bağışlamağı yaduza salmır. Və əgər qərar olsa, bayaq dediyimiz alveri eləyək. Yəni, mənim savablarımı götürək verək ona, ya onun günahlarını qoyaq mənim boynuma. O iki cümlə elə şeydir ki, mənim savabımda bütün hamısını aparacaq. O fərqi yoxdur. İki variantın ikisində də mən gedirəm cəhənnəmə. Amma peraşıqı da elə deyir. Ona görə həqqunnas dediyim kimi orada fərq edir. Orada elə haqlar var ki, onlar asanlıqla bağışlanacaq, elə haqlar var ki, çətinliklə bağışlanacaq, elə də haq var ki, əslən heç bağışlanmağı mümkün deyil onu. Niyə? Bu adam gedir cəhənnəmə, sən necə bağışlasın? Əslən nəyi var sənə bağışlasın? Necə? O halda o cəhənnəmi görəndən sonra beyni biraz da qızışacaq, qəzəbi biraz da duruşa gələcək, səni heç cür halal eləməz. Heç yeri də yoxdur halal eləməyə. Yeri də yoxdur halal eləməyə. Bu fərqlər budur. Həqqunnas da deyəndə biz deyək ki, hə, məsələn, inşallah keçəri. Orada Allahın rəhmətini görəcək, keçəcək. Yox, Allahın rəhməti orada möminə, günahsıza görüşəcək. Qeyri-möminlər və günahkarlar orada Allahın qəzəbini görəcək. Qiyamət günü bir gündür, orada həm Allahın qəzəbi təcəlli edir, həm rəhməti təcəlli edir. Rəhməti möminlər görür, qəzəbin amma günahkarlar. Deyək ki, məsələn, o, bu adam ki, cəhənnəmə gedir, o da Allahın rəhmətini görür orada və rəhmə gəlir, elə bir çətin məsələdir o məsələ. Necə məsələn o möminlərin nuru olar ha, amma günahkarlar qaranlıqda gedər. Qışqırarlar ki, işığızdan salın biz də gedək. Və niyə gəlib getmir? O qədər olun maşınımızın işığı yanmayıb, ya bir dənə maşının dalına düşmüşük, ya qabağına getmişik. Heç demədən. Dəsiz sürücü də şoför-şoförü tez başa düşür. Molla tayfasından yaxşı da olar. Hə, onlar bir-birini tez başa düşür. Ortaq nöqtələrin, ondan sonra etika qaydaları, ondan sonra nə bilim, harda güzəşt eləmək olar, harda nağlılıq elədi, məsələn, bunların hamısının sürücülər çox qəşəkdir. Görürsən ki, məsələn, elə bir yerdə, elə sənin ürəyindən keçir dönmək, bir də görürsən şərait yaratdı, döndün. Məlum. Bir balaca ayağı qazdan çəkirsən, heç eləmirsən, ona yolu verirsən, görürsən bir də avariniləri yandırdı, sənə təşəkkür elədi. Məlum, bax, bunlar bir, amma görürsən, mollaların içərisində belə şeylər yoxdur. Nə ümumini nəzərə almırlar, nə dini nəzərə almırlar, nə deyil, sonra olsa belə şəxsiyyət kimi mən molla, sən mollanı nəzərə alım, bu çətin məsələdir. Biraz bu işlər bu məsələlərdə qarışıldı. O gərək mollaların arasında söhbət edək. Mən də səhv elədim, efirə çıxartdım, mənim də bir qocalmışam da arada yadımdan çıxardıram efirə bəzi sözləri. Hər halda sözümüz budur ki, o həqqunnas, orada çətin məsələdir. Nə qədər də ağır olsa, o qədər də nə olacaq? Yəni, geniş dairəli olsa, orada məsələsi çətin olacaq. Əmr-i bir məruf, nəhyəz-i münkər də o haqlardandır ki, onu pozan qiyamətin günündə çətinlikdə olacaq. Yəni, namazsız qiyamətə gələn, baxmayaraq ki, əvvəli mayuha səbəbi əssalat hədisdə varımızdır. Birinci o ki, hesablaşacaq, hesablanacaq namazdır. Qəbul olsa başqa əməllərdən soruşacaqlar, olmasa soruşmayacaqlar. O elə bir şeydir ki, Allaha məxsusdur. Allah eləyə bilər, heç onun namazından əvvəlcədən qoymasın soruşalar. Namaz qılıbsan ya yox. Amma orada elə bir şey yoxdur ki, deyə bunun əmri bir mərif və nəhyəz münkərindən soruşma, onu dəymə önüşsüz olmasın. O üçün həqqunnasdır, ondan soruşulacaq. Ona görə bizim dindar kimi və dində qalmaq kimi, dindən uzaqlaşmamaq kimi boynumuzda olan böyük vəzifələrdən biri dəvətdir ki, inşallah gələn dəfə ondan geniş danışar o Allah qoysa. Və bizim dindən uzaqlaşmağımızın da ən böyük səbəblərindən də biri yenə həmin bu dəvət və əmri bir mərufdur ki, biz onu tərk eləməklə nədir? Neynirik? Uzaqlaşdırıq dindən. Allah Həzrət Şüeybin qovmundan 100 nəfərini öldürdü. Həzrət Peyğəmbərə deyir ki, 100 nəfər Şüeybin qovmundan öldürdüm. 40 mini günahkar idi, 60 mini günahsız. Dedi Allah 40 mini bildi, bir 60 min. Onlar bilirsiniz ne eləmişdi? Onlar, məsələn Allah demir də onlara, gedin əmrimi məruf eləyin, o pisləri çəkindirin. Nəhyəz münkər eləyin, pisləri çəkindirin. Sadəcə onlar ən azı belə
öz aralarında oturup söhbət eləyəndə bir etirazları bildirməliydiler. Yəni laqeyd qalmışlar 40 minin günahına. Susmuşlar, danışmamışlar. Allah heç danışmaq da istəmirdi onlara. Ən azı qəlbi nifrət istəyirdi onlardan. İki nəfər oturanda mikrofon qoymayırlar ki cibə. İki nəfər oturanda heç olmasa deyir o adamların elədici pis işdi. Deyir bunu da eləmədilər. Özü nə qədər? Bir nəfər yox, iki nəfər yox. 60 min. 60 min. Məlum, Allah da orada qatdı, vurdu 40 minin gözünü, onları da apardı, tökdü cəhənnəmə. Allah Muhammed Ali Muhammed xatirinə bizə əmri bir məruf eləyənlərdən qərar versin. Ya Rabbi Muhammed və bi ihtiramı Zəhra vəzifəmizi aşına qərar versin. Allah Teala Muhammed Ali Muhammed xatirinə tamam günahlarımıza qələmi əfv etsin. Bağışlamamış bizi dünyadan aparmasın. Allah Muhammed Ali Muhammed xatirinə çətin anlarımızda, tamamen çətin anlarında, xüsusən can verəndə, ahirət məqamlarında, əhl-i beyti başımızın üstündə hazır eləsin. Allah Teala bizi acah möminlərdən qərar versin. Muhammed Ali Muhammed xatirinə dünya və ahirətdə əhl-i beytin yanında uzaq insanlardan qərar versin. Dinimizdə, əqidəmizdə sabit qədəm qərar versin. Nəslimizdən, bədi nəslimizdən dinə, əhl-i beytə düşmən qərar verməsin. Allah Muhammed Ali Muhammed xatirinə bizi dinə xidmət eləyənlərdən qərar versin. Muhammed Ali Muhammed xatirinə tamamen dinə xidmət eləyənlər hansı məqamda var? Allah müvəffəq müəyyəd eləsin inşallah. Din böyüklərimizi yerin göyün bəlasından hifz eləsin inşallah. Düşmənlərin tezliyicə məhv nabud eləsin. Allah bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Muhammed Ali Muhammed xatirinə Allah Teala bizi gücümüz çatmayan imtihanlarla imtihan eləməsin. Muhammed Ali Muhammed xatirinə tamam möminlər, xüsusən bu cəmdə əyləşənlər halaldan bolluca ruzu qismət eləsin. Bərəkətli ömür əta eləsin. Borcları olanın borcların xəzani qeybindən əta eləsin. Tamam müşküllərin həll eləsin inşallah. Xəstələrimizə şəfayı inayət eləsin. İltiması dua eləyənlərin duaların qəbul eləsin. Ağamız İmam Zamanın qəlbi nazirinin bizdən razı xoşnud eləsin. Ağanın elədiyi duaları bizim barəmizdə qəbul eləsin. Zuhurunda təcil eləsin. Onun zuhuru zamanı bizi ağanı tanıyanlardan ve ona kömək olanlardan ve onun rikabında şəhid olanlardan qərar versin. Salavat çəkin.